Şamaxı Yevvax avtomobil yolunun 211-ci kilometrliyində Göyçayın Qarabaqqal kəndi ərazisində 4 nəfərin xəsarət alması ilə nəticələnən avtomobil qəzası baş verib. Range Rover və Vaz 2106 markalı mini avtomobillərinə toqquşması nəticəsində bir ailənin üzvləri, İsmayıllı rayonu Hacı Hətəmli kənd sakinləri, 55 yaşlı Əlfəddin Yediyarov, 62 yaşlı İzafəddin Yediyarov, 60 yaşlı Gülsənəm Yediyarova, 56 yaşlı Nazika Yediyarova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Göyçay rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Bakının Yasamal